17-ci əsrin sonu, 18-ci əsrin əvvəllərində Səfəvilər dövləti iqtisadi və siyasi böhran keçirirdi. Ölkənin mərkəzi və şərq hissəsi Əfqan işğalı altına düşmüşdü. Azərbaycan, Şirvan və bunlarla həmsərhəd ərazilər Osmanlı İmperiyası tərəfindən işğal olunmuşdu. 1723-cü ildə 1-ci Pyotr Bakı üzərinə yürüş etmiş və Xəzərboyu əraziləri ələ keçirmişdi. Ölkədəki bu vəziyyət həm kəndlilər, həm şəhər əhalisi, həm də zadəganlar arasında narazılıq doğururdu. Bircə işğalçılara qarşı mübarizədə rəhbərliyi öz üzərinə götürə biləcək lider çatışmırdı. Nəhayət, belə bir lider də tapıldı. Bu, o zaman çox tanınmayan Nadir Qulu xan Əfşar idi. Belə bir dövrdə 1729-cu ildə o Nadir xan Əfşarı Səfəvi qoşunun baş komandanı təyin etməyə qərar verir. Nadir xan Əfşar ondan qabağa da dəfələrlə döyüşlərdə şücaət göstərmişdi. Əfqan tayfalarına qarşı mübarizədə o şücaətləri ilə məşhurlaşmışdı. Bəzi mənbələrdə göstərilir ki, ailəsindən bir neçə nəfəri Əfqan tayfaları qətlə yetirdiyi üçün Əfqanlara qarşı xüsusi total nifrətə malik idi bu adam. 1731-ci ildəki hərbi əməliyyatlar nəticəsində Nadir xan Osmanlıları da əzərək Azərbaycanı, Həmədanı və Kirmanşahı azad edir. Osmanlılar yalnız Arazdan şimalda qalırlar. 1735-ci ilin sonlarına doğru Qafqaz Osmanlı ordularından tamamilə təmizlənir ki, bunu da Nadir şahın böyük qələbəsi hesab etmək olar. Burada yerli əhalinin Osmanlı türkləri ilə mübarizədə Nadir xana göstərdiyi yardım da qeyd olunmalıdır. Nadir xanın Səfəvilər dövlətini ləğvləyərək öz hakimiyyətini bərqərar etməsi və vergiləri çoxaltması, rəiyyəti belə orduya çağırması xalqın geniş qəzəbinə səbəb olur. Bunun nəticəsində Azərbaycanın hər yerində üsyanlar başlayır. Ən böyük üsyan isə Hacı Çələbi xanın başçılığı ilə məhz Şəkidə baş tutur. Bu üsyanlardan ən böyüyü və ən mötəbəri Şəkidə qalxan üsyan idi. Əslində qalsa Şəkidə qalxan üsyan konkret əhali sayına görə böyük bir səciyyə daşımırdı. Ancaq məqsədyönlü bir siyasət nəticəsində qalxan bir üsyan idi. Bəzi mənbələrdə Nadir Şahın Fars mənşəli olması ilə məlumatlar yayılsa da müsahibimiz bu məlumatların əsassız olduğunu bildirdi. Tarixçilərin ən böyük problem yaratdıqları məsələlərdən biri tez-tez Nadirin İran şahı kimi qələmə verilməsidir. Ancaq son mənbəli araşdırmaları göstərilir ki, o heç də özünü İranlı kimi hesab eləmirdi, Azərbaycanca danışırdı, hətta Azərbaycan vilayətini ayrıca yaratmışdı və mərkəzi Təbriz şəhəri idi. Qardaş İbrahim xanı Azərbaycan vilayətinin hakimi təyin eləmişdi. Nadir şahın ətrafında olan insanların xəyanəti onun ölümü ilə nəticələndi. 1747-ci il iyunun 20-sində sui-qəsd nəticəsində Nadir xan həlak olur və onun qılınc gücünə qurduğu dövlət süquta uğrayır.